Salam hörmətli izləyicilər, axşamınız xeyir olsun. Bugün iyulun 1-i, xoş gördük hər birizi. Hörmətli izləyicilər, Bərdə rayonunda 150 baş Ramonov balalı qoyunlar satılır. Buyurun, baxın. Birinci, ikinci qarnı balalı qoyunlardır. Balalarda bir həftəlikdən bir aylıq balaları var. Kim almaq istəsə qardaşın əlaqə nömrəsini qeyd edəcəm, əlaqə saxlaya bilər. Hamısı balalı qoyunlardır. Davası, dərmanı olunmuş qoyunlardan mısınız? Sam sağlam qoyunlardır. Yani qardaş təzədə satılıb, pulu ehtiyacdır. Çox münasib qiymətə satılır. Kim almaq istəsə əlaqə saxlasın qardaşla. Əlaqə nömrəsi videoda yerləşdiriləcək. Yazılı şərtdə yerləşdiriləcək. Buyurun, baxın. Çox münasib qiymətli satılır. Almaq istəyənlər buyursun zəng eləsin. Bunlar təzə olub, baba çıxır. Təzə olmuş balalardır, baxın.